Qanımıza işləyən rüşvət. Zərifə Əliyev adına Milli Oftalmologiya Mərkəzində rüşvət qalmaqalının ikinci hissəsi. Milli sözünü rüşvətlə yanaşı səsləndirməyə məcbur edənlər yenə də ax xalata qara ləkə salan həkimlərdir. Bir həftə ərzində klinikada rüşvətlə bağlı yayılan videolara heç bir reaksiya verməyən lazımı qurumlar deyəsən çox seriyalı kinoları xoşlayırlar. Məsələnin finalı çox maraqlı olacaq səsləndirilən iddialarla bağlı. Qarşı tərəfin də deməyə sözü olarsa işıqlandırmağa hazırıq. Deməli, gəlmişik Zərifə Əliyevə göz klinikasına. Bizdən otaqda 60 manat 2 nəfər ödəniş alıblar. Nə ödənilib peçatı var, nə bizə ona dair sənəd verirlər. Xahiş edirəm, bu iş araşdırılsın. Bu qanunludursa, niyə bizə heç nə vermirlər və kartla ödəniş qətiyyən olmur?